Kanında sığar iki cihan. Lan bu cihana sığmazam. Bildiğiniz gibi Azerbaycan dahi şairi İmadettin Nesimi'nin anadan olmasının 650 illik yubileyi ile alakadar Prezident İlham Əliyev cənablarının sərəncamı ilə 2019-cu il Nesimi ili elan edilmişdir. Bu münasibətlə həm Azərbaycanda və bir çox xarici dövlətlərdə müxtəlif silsilə tədbirlər keçirilmişdir. Bugün də biz ilin əvvəlindən tədbirlər planına saldığımız gözəl bir gecəyə başlayırıq. Ümidvarıq ki, bugünkü gecəmiz sizin zövqünüzü, ruhunuzu oxşayacaq və bu gecə sizin yaddaşlarınızda xoş xatirə olaraq qalacaqdır. Bəşərin böyük arifi, zəmanəsinin batil hərfləri içərisində Aqil hürufi, əlbəttə Nəsimi, bir qızıl payız günü, əbədi poeziya baharı kimi doğulmuş Seyid Əli İmadəddin Nəsimi. O zamanında şərqin, sonraki zamanlarda bütün dünyanın və əbədən Azərbaycanın böyük mütəfəkkir şairi. Mən istəyərdim ilk növbədə sözü Xəzər Yazıçılar Birliyinin sədri, şair Qəzəlxan Arif Quzonmalıya verin. Salam deyirəm hamınıza. Hər vaxtınız xeyir olsun. O gözləmədiyim birinci söz verəcək mənim düşündüyüm bir musiqi planı var. Amma hər halda xoş gördük hər kəsi. Hər xüsus çox sevindirici haldır ki, buradan o yana baxanda həqiqət gənclər var burada. Bizim gənc nəsillər iştirak edir. Şadam ki, bugünkü tədbirin özəyini, böyük hissəsini bugün gənclər müşahidə edir. Nədir sevindirici hal? Bu il boyu Azərbaycanda keçirilən Nəsimi ili və yaxud Nəsimi tədbirlərinin məğzi haqqında qısa məlumat verim sizə və bilək ki, bu cəmaat, bu insanlar, bu tələbələr, şagirdlər böyükdən kiçiyə Azərbaycanın hər tərəfində, hər bölgəsində, hər kəndində nə üçün bir araya gəlirlər? Nəsimini nə üçün yad edirlər? Nəsimi dövlətin fərmanı ilə nə üçün hər yerdə bu qədər vacib şəkildə keçirilir, tanıdılır, təbliğ olunur? Bu barədə bir neçə kəlmə danışaq, sonrasını Allah kərimdən sonra baxarıq. Bilirsiniz, hər bir xalqın, hər bir qrupun, etnik qrupun bir mədəniyyət sahibi olması üçün, mədəni xalq adlana bilməsi üçün bəyin keyfiyyətlərə malik olmalıdır. Bu keyfiyyətlər onun özününki olmalıdır. Qondarma olmamalıdır. Başqasından oğurlanma olmamalıdır. Şəxsi olmalıdır. Öz xüsusiyyətləri, öz keyfiyyətləri olmalıdır. Necə ki, ayrı-ayrı insanlar biri-birindən həm fiziki şəkildə fərqlənirlər, baxanda deyirsən ki, bu filan kəsdir, görən kimi tanıyırsan onu və onun özünə məxsus hal və keyfiyyətlərinə görə onu sevirsən, ya istəyirsən, ya istəmirsən, ya qəbul edirsən, ya qəbul eləmirsən, bir xalqın da istənilən, qəbul olunan, ya qəbul olunmayan keyfiyyətlər olmalıdır. Ki, başqaları tərəfindən o fiziki şəxs necə tanınırsa, o cür tanınsın. Mədəniyyət sözü öz başına yaramır. Yəni, mən gedim bir, bilmirəm, kostyum geyinim əynimə, bir gözəl belə zal düzəldim, gedim otururum orada. Bu deyil mədəniyyət. Bu, mədəniyyətin nəticəsi özü deyil. Mədəniyyət bir hədəf deyil. Mədəniyyət bir vasitədir. Bu vasitəyə necə çata bilərsən? Bu vasitəyə hər hansı bir xalq, qrup, tayfa, qəbilə, yəni ən kiçiyindən ən böyüyünə qədər say etibarı ilə, nüfus etibarı ilə müəyyən adət və ənənlərini möhkəmləndirərək, dilini qoruyaraq gəlib çıxır. Və burada
Bilirsiniz, bizim bazı sadə deyəcəyim bunları ki, hamımız anlayır ki, yəni, burada gənclərimiz var, bizim xalq mahnılarımız var. İndi burada bizim görkəmli xanəndələrimiz sizin üçün ifa edəcəklər. Dəfələrlə, televiziya vasitəsilə, tədbirlərdə xalq mahnılarını eşitmişsiniz. Xalq mahnı yaza bilməz, belə söz yoxdur. Hər bir mahnının konkret bir müəllifi var. Hər bir şeirin konkret bir müəllifi var. Atalar sözü, hər bir sözün konkret bir müəllifi var. O bir kəs onu yaradır. Onu xalq bir yerdə yığışıb yaratmayıb ki. Onu bir kəs yaradır. Amma bütün bu müəllifsizliklər bir yerə yığılanda bir ənənəyə çevrilir. O ənənənin üzərində bir mədəniyyət bərpa olur. Dəfələrlə təkrar olunan, dəfələrlə yoxlanmış, imtihandan keçmiş, sınanmış, faydalı, xeyirli o adətlər, ənənələr get-gedə o insanlar da artdıqca, ərazilər də böyüdükcə bir mədəniyyətə çevrilir. Və onun təbii ki, o necə ki xalq mahnılarının bir müəllifi var, amma biz tanımırıq onları. Necə ki bəzi beytlər var, şeirlər var, biz onlara laədli deyirik, tanımırıq onları. O cür də bu mədəniyyətlərin də, mədəniyyətin inkişaf etməsində rolu olan insanlar da var ki, onlar elə laədli qalırlar. Yəni bilinmirlər, müəlliflərini tanımır. Amma bəziləri var ki, həmin o mədəniyyəti müəyyən bir yerdən bir yerə aparırlar. Yəni yüksəldirlər. Sənətləri ilə yüksəldirlər və artıq onların adı da, sanı da bilinmiş olur. Bugün bu işığına yığışdığımız il ərzində, biz il ərzində, xalq olaraq il ərzində, amma ayrı-ayrı şəxslər bütün həyatı boyunca yad edildikləri, əsərlərini oxuduqları, zövq aldıqları, həmin o mədəni yaradıcılığın üzərində ruhaniyyətlərini, mənəviyyatlarını işıqlandırdıqları Nəsimi, İmadəddin Nəsimi həmin o mədəniyyəti çiynində daşıyan, mədəni keyfiyyətləri ilə bir xalqın mədəniyyətini böyüdən insanlardan biridir. Yəni, bugün biz varıqsa bir xalq kimi, bizim bir mədəni keçmişimiz varsa, bugünümüz varsa, sabaha böyük ümidlərimiz varsa, onun mənbəyində, əvvəlində, başlanğıcında Nəsimi kimi şəxsiyyətlərdir. Nəsimi və onun kimi. Və boş-boşuna da deyil ki, 7 o türk dilində ədəbiyyatın 7 sütunundan biridir Nəsimi. Bizim üçün təkcə yox. Nə qədər türk dilində danışan xalqlar varsa, onların hamısı üçün Nəsimi vacibdir. Çünki Nəsimi Azərbaycan dilinin, bugünkü müasir bizim dilimizin həm də bir yaradanıdır. Təbii ki, deyəcək ki, yenə də onu xalq yaradır. Amma onu bir dil səviyyəsinə, bugünün təbiri ilə isə dövlət dili səviyyəsinə çıxardan, o dilin strukturunu yaradan, onun qrammatikasını möhkəmlədən və hər kəsi bu cür dildə, bu ləhcə ilə, bu formada danışmağa dəvət edən, bu dili təbliğ edən və Azərbaycan dilli, yəni türk dilli ilk divanı da yəni, yaradan böyük şairimizdir. Bəzən olur da biz fikirləşirik, məsələn, Nəsimi şairdir. Yəni, şeir yazdın olursan şair. Belə deyil. Şairlik vacib məsələ deyil burada. Şairlik burada hədəf deyil. Yəni, mən şair olum, şeir yazım, bir üç dən misranı bir-birində acan qoşum və bunu ilə tanınım, bu deyil məsələ. Məsələ odur ki, şairlik əslində hər hansı bir toplumun, xalqın, millətin bütün o özəyində nə varsa, həmin o milli mədəniyyətində nə varsa, dəyərlə milli dəyərlər varsa, hamısını özündə daşıya bilməkdir. Onun fəlsəfəsini yaşada bilməkdir. Hər bir şeyin bizim burada indi alimlərimiz var, fəlsəfə alimimiz də var, yəqin ki, o da bu nöqtələrə toxunar. Fəlsəfəsi, bir işin fəlsəfəsi olmalıdır ki, onu yaşadasan. Bir şeyin mexanizmləri olmalıdır ki, onu gələcəkdə yenə həyata keçirdəsən. Nəsimi həmin bu keyfiyyətlər ki, bu günləri Azərbaycan ədəbiyyatında, Azərbaycan fəlsəfəsində, Azərbaycan dünya görüşündə, ictimai fikrində mövcuddur, onların o mexanizmini yaradan insan. Onun üçün, bizim üçün də, bütün Azərbaycan üçün və bütün türk dilli insanlar üçün, onun üçün vacibdir ki, Nəsimini öyrənmədən Azərbaycan ədəbiyyatını, Azərbaycan fəlsəfəsini öyrənə bilməsin. Və yaxud onu öyrənmədən, onun inkişaf yollarını, inkişaf prosesini anlaya bilməsin.
Onu anlaya bilmesen ise onun gelecek konturlarını çekebilmezsen, yani bu yol hardan başlayıp ve hareket edin. Yolun ortasından tapabilmezsen ki yolun evveli haradaydı ve ahir haradaydı çıkacak. Mütlaka onun evvelini bilmelisin. Onu bilersen ise senin o induktif mantık deyilen bir şey var. Bilmediklerimi de bildiklerimin üzerinden tapabilmek. Aktarabilmek. Heç olmasa o müəyyən simmetrik şekilleri çekebilmek. O şekiller üzerinden bir xalqın tarihini, geleceğini müəyyən eləmək, getdiyi yolu müəyyən eləmək bu cəhətdən nəsimi vacibdir. Və şair kimi baxmaq ona azdır. Ona bir hürufi kimi də baxmaq azdır. Ona bir təsəvvüf, təriqət sahibi kimi baxmaq da azdır. Ona bir Azərbaycan dilinin yaradıcısı kimi də baxmaq azdır. Bunlar ümumi bir yerə gələndə bir şəxsi şair deyə bilərsiniz. Yoxsa sadəcə şeir yazdı, yarpaqlar düşdü göydən, payız gəldi deməklə, əhval yaratmaqla, hissiyyət yaratmaqla şairlik olmur. Şairlik eyni zamanda mütəfəkkür olmaq deməkdir, yaradan olmaq deməkdir, fikir törətmək, fikir yaratmaq deməkdir və o fikrin də əsasını müəyyən çox vacib, hamının qəbul elədiyi, hamının inandığı nöqtələri söhkəmək. İmadəddin Nəsimi müsəlmandır. Söykəndiyi nöqtə Allahın kitabıdır və ya kitablarıdır hətta deyə bilərik. Çünki təkcə Quranla kifayətlənmir. Ümumiyyətlə, böyük şəxsiyyətlər, böyük insanlar, onlar ən əsas nöqtələrə, ən əsas mənbələrə söykənirlər. Allahın dediyidir, insanın məntiqidir, insanın düşüncəsidir, insanın qüdrətidir. Nəsimi poeziyasının özəyini bu təşkil edir. İnsanın qüdrəti. İnsan bir yerdə elə bir gücə malik olur ki, onun özü də öz gücündən xəbərdar ola bilmir. Nəsimi səni öz gücündən xəbərdar edir. Sən hansı qüdrətin sahibisən, sən daha nələr eləyə bilərsən, sən nələri fikirləşirsən, xəyalı götürürsən, o necə deyərlər, təxəyyülündən keçirdirsən, amma reallaşdırmağa qorxursan, ona xəyal verirsən. Doğru deyil, o xəyal deyil. Bir şey ki, sənin düşüncəvə yerləşə bilirsə, o deməli, fiziki olaraq sənin həyatında da reallaşa bilər. Həmin o xəyalla reallığın arasında, başqa cür ona belə necə deyək, biraz da o poetik dillə desək, irfanla real həyatın arasındakı o körpü ola bilməkdir. Şeirin də gələk ona xidmət edəcəm, həyatın da ona xidmət edəcəm. Mən vətən üçün canımdan keçərəm deyən şair canımdan keçməyi bacarmalıdır. Söz kimi deməməlidir onlar. Sözü də vətənpərvərliyi ki yazmışam, hamısı deyir, mən də deyirəm ki, vətən üçün canından keçərlər. Belə bir, necə deyərlər, o məşhur bir kəlmə var. Məsəl üçün, vətəni sevmək imanlandır, Peyğəmbərin hədisidir. Əla, mən də bunu deyim, hər dəfə təkrar edeyim. İmanım oldu da təkrar edeyim, olmadı da təkrar edeyim. Sevdim də təkrar edeyim, sevmədim. Belə deyil. Şair bunun daşıcısı olmalıdır, həmin o mərdanəliyi. Və şeiri də o mərdanəliyi, insanlığı, o insanpərvərliyi insanlara təlqin edilməyi bacarmalıdır. O qədər həqiqi olmalıdır. O qədər sənin ruhuva, hissiyatva, mənəviyyatva yaxın olmalıdır ki, səni inandırsın. Bunu bacarmaq çox çətindir. Amma 650 illiyidir yaradıcılığınla ötüsək, 600 illik zamanda Nəsimi bunu bacarmış insandır. İnsanların qəlbinə keçmiş insandır, insanların qəlbinə xitab eləyə bilən insandır və onları deyişdirə bilən insandır. Kim bilirsə, kim Azərbaycan ədəbiyyatını Nəsimidən sonraki Azərbaycan ədəbiyyatını oxuyubsa, onunla tanışdırsa, mütləq orada Nəsiminin necə deyərlər, o işarətlərini, nişanələrini, əlamətlərini görəcək. Çünki, yenə qeyd edirəm, əvvəlimiz budur. Öz əvvəlimizi bilmədən, öz kimliyimizi bilmədən, pasportumuz olmadan heç bir yerə gedə bilməliyik, doğrudur. Pasportun olmasa bir ölkədən bir ölkəyə keçə bilmirsən. Sənin kimliyin də, mənəvi kimliyin də Nəsimidir, pasportun Nəsimidir. Nəsimi də həm də fon olaraq Nəsimidir. Yəni, bizə bugün Nəsimi, bizim sizə təqdim elədiyimiz və yaxud Azərbaycan dövlətinin cəmiyyətə təqdim elədiyi Nəsimi bir fondur. O fonun içərisində, dərinliyində isə bizim daha böyük simalarımız var, Xaqanimiz var orada, Nizami Gəncəvimiz var orada, Füzulimiz var orada, üzü bu tərəfə gəldikcə Seyid Əzim Şirvanımız var, Abbasqulağa Bakıxanovumuz var. Yəni, bizim bu xətt ki var, Nəsimi xətti, o xətti bugünə qədər gəlir. Bugün də yazıb yaradan bizim şairlərimiz Bakıda və yaxud Azərbaycan hər hansı bir bölgəsində, onlar da Nəsimi sözünün üzərində yazıb yaradırlar. Yəni, bu əlifbanı ki, necə öyrənib,
o hərflərlə sonradan sözlər qurursan, yeni cümlələr yaradırsan, Nəsimin kimi böyük şairlər, ki Nizamini də, Xaqanı da bura əlavə eləyərdim, Azərbaycan ədəbiyyatının, Azərbaycan dilinin, Azərbaycan fəlsəfi görüşlərinin əlifbasıdır. Bunları bilmədən, bunları öyrənmədən doğru cümlə qura bilmərik, doğru fikir yürüdə bilmərik və yürütdüyümüz də bizim fikrimiz olmaz. Bizə təlqil olunan, anlamadığımız, bilmədiyimiz dillərdə danışmış olarıq və o dilini bilmədiklərimizə xidmət etmiş olarıq. Yəni Azərbaycana, Azərbaycan xalqına deyil, vətənimizə deyil, yadlara, başqalarına, bəlkə də bizə zülm etmək istəyənlərə, bizi incitmək istəyənlərə xidmət etmiş olarıq. Nəsimini öyrənməklə özümüzə xidmət öyrəndik. Mən çox vaxt uzalmıram, amma Nəsim haqqında təbii ki, çox danışmaq olar. Bu hələ giriş idi, belə deyək. Amma bir, iki beytdə şeirindən deyim sizin üçün ki, Nəsimini teksti zahirən oxumaq, yəni anlamaq deməkdir. Məsəl üçün, bir fars beytində deyir ki, Nəsimi, Yeki göftə müsəlmani təmamən, kitabən yeksiz əsdo, bir imamən. Bir nəfər qayıtdı ki, bir nəfər dedi ki, məndən kamil müsəlman yoxdur, kamil müsəlmanam. Bir cüz kitabım var və imamsızam. Müsəlmanda, İslam dinində bilirsiniz və ya öyrənəcəksiniz. Bir cüzli kitabı olan müsəlman yoxdur. Quran-ı Kərim bizdə o da 30 cüzləri var. İmamsız da bir məzhəb yoxdur, təriqət yoxdur. Hər təriqətin də məzhəbin imamı var. Fatimidə 7-dir, İsna Əşəridə 12-dir, bilmirəm, Şafiidə 4-dir. Yəni, hər birində bunların sayı var. Bunlarsız da, imamsız da müsəlman olur. Amma bunu necə gizlədir? Bunu əbcəd hesabı ilə gizlədir. Kitabım yek düzəsdə o, bir imamə. Kitabım yekdir, yek. Yeylə kafın qiyməti var. Kafın qiyməti 20-dir, yeyin qiyməti 10-dir. Üst-üstə gələndə 20-30. Əbcəd hesabı ilə hər hərfin ərəb əlifbasında qarşılığı rəqəmi var. O rəqəm bilir onu. Və yaxud ikincisində də bir imaməm, yenə geyin qiyməti 10, beyin də qiyməti 2-dir, yəni 12 imamı var. Yəni demək istəyirəm ki, Nəsimi şeiri zahirən göründüyü qədər qüdrətlidirsə, onun bir alt təbəqəsi də var. Bizim bilmədiyimiz, anlamadığımız, amma anlamaq üçün cəhd etməli olduğumuz, anlamaq üçün yaşamalı olduğumuz. Mən Nərdivan cəmatına, bu gözəl mədəniyyət mərkəzinə təşəkkür edirəm ki, bu gün gözəl məclisi burada qurublar və bizi ələxsus gənclərlə görüşdürdülər. Çox sağ olun, Nəsiminin də bir uşaqdır. İndi isə gözəl ifası üçün səhnəyə xalq artisti Teyib Aslanov dəvət edirəm. Buyursun. Thank you.
Həm Sədəfa, həm Ziya, Həşrun Sirat Əfəndiyə. Qumzə qumaq şürək deyə, mən mükəmə sığmaq. Can ilə həm cahan mənəm, dəhd ilə həm zaman mənəm, görmədir. Biz hamımız, yəni burada yaşayanlar, burada iştirak edənlər təşəkkür edirik Zorda müəlliməyə və müəllimə xanıma uşaqları burada gətirdiklərinə görə, gözəl çıxışlarına görə təşəkkür edirik sizə. Və inşallah ola bilər bəzi insanlar olar, burada bəzi şeylər olar, bizə əlf edin. İnşallah gələcək tədbirlərdə də bunlar gözəl olacaq inşallah. Allah var olasın, gələn qədəmlərimiz də var olsun. Buyurun. İndi isə səhnəyə alqışlarımız var. Əməkdar artist Zakir Əliyev dəvət edirəm.
bildirirəm və burada olan ziyalılarımızı, Nərdivan camaatını və burada olan uşaqlarımızı Allah var eləsin deyirəm və bu tədbiri təşkil edəcəyə görə təşəkkür edirəm. Var eləsin. Allah sizə var eləsin. Sağ olun, təşəkkür edirəm. Qəzəl də təzə, istədim təzə söz olsun, ona görə əzbər oxumadığıma görə hamısından üzr istəyirəm. Sözü vermək istəyirəm fəlsəfə üzrə elmlər doktoru Mahir Yaqub'a. Salam, əziz dostlar. Əziz Nardıran cəmatı, mən artıq ikinci dəfədir bu gözəl məkana gəlirəm və çox şadam dəvətə görə. Həzrət Nəsimi haqqında bu il çox danışılıb, müxtəlif verilişlər hazırlanıb. Bizim də bir verilişimiz efirə gedib bu il ərzində İrfan Səması. Əsas məsələ qısa mən xatırlatmaq eləyib, nədən ibarətdir? Bəzi məsələlər var həyatda, onlar dəyər adlanır, dəyər. Dəyər konkret faktlardan fərqlidir biraz. Misal çəkim çox sadəcə, məsələn, biz mağazaya gedirik, hər hansı bir şeyi almaq istəyirik, 1 manatlıq, 10 manatlıq, 100 manatlıq, nə qədərsə. Bizim o şeyi almaq üçün cibimizdə həmin qədər pul olmalıdır. Vəssalam, başqa şey lazım deyil. Satıcının yaxşı adam olması, pis adam olması, mənim yaxşı, pis adam olmağım bu alış-verişə heç bir dəxli yoxdur. Mənim 100 manat pulum varsa, satıcı necə adam olursa olsun, onu mən maraqlandırmır, mən o pulu alacam ondan. Burada dəyər anlayışı yoxdur. Bəzi şeylər var, o alış-verişə aid deyil. Ona deyilər dəyər. Bugün müasir dünyamızda, bunu mən demirəm, bunu dünyanın ən güclü ölkəsinin alimləri, filosofları, professorları deyil, yəni Amerikanlar deyilər. Bugün müasir dünya dəyərsizlikdən əziyyət çəkir. Ona görə bu qədər müharibələr baş verir. Ona görə bu qədər problemlər yaranır. Bütün bunların səbəbi odur ki, insanlar dəyərsizlikdən əziyyət çəkirlər. Dəyər itib gedib. İndi sual, bu dəyərin mənbəyi hardadır? Gedək bir alaq, baxaq, tapaq, oxuyaq, öyrənək. Yenə də qərb filosoflar deyirlər ki, özümüzdən misal çəkdim, onlardan misal, özümüzdəkilər aydındır. Dəyərin mənbəyi Tanrıdır. Yəni, Allah olmasa, Dostoyevski deyir, hər şey mümkündür. Misal üçün, kimsə mənə salam verir, mən o salamın cavabını mütləq almalıyam, düzdürmü? Mütləq, hamımız bilir də. Və yaxud evimizə qonaq gəlir, mən o qonağa mütləq bir yer saxlamalıyam. Bunun adına dəyər deyir. Dostoyevski deyir ki, əgər Allah olmasa, bu dəyərlərdəki mütləqiyyət də aradan gedər. Yəni, mən Allah olmasa, Allaha inanmasam, kimsə mənə salam verir, onun salamının cavabını verməsəm də ev yox. Allah yoxdur ki, fikir verir, sözün böyüyünə bax. Bütün dəyərlərin təzminatı Tanrıdır, Allah. İndi bizim nəsimimiz bu Allah, Tanrı, dəyər mənbəyini özündə ən çox cəm edən şair filosofumuzdur. İrfan səmasında, o dediyim verilişdə biz Nəsiminin qəzəllərini izah edirik. Demək olar ki, heç olmasa iki qəzəlindən birində Quran ayəsi keçir. Özə Quran ayəsində ərəbcəsi deyir. Ora. Bu qədər
etiqad, bu qədər inam varmış bu şəxsiyyətdə bizim kökümüzə, dinimizə, Tanrıya, dəyərlərə, istiliyə, mənəviyyata, doğmalığa, çünki bunların hamısının kökü oradadır, yuxarıdadır. O olmasa, heç doğmalıq da olmaz, heç istilik də olmaz. Son verilişdə bir qəzəl oxudum, Nəsimdə insan konsepsiyası, belə bir şey vardı. Bir sərv azadəyi gör kim, qayğıdan azadədir. İnsan bütün qayğılardan azad olsa, o azad, azadədir. Azad olmaq, azadə olmaq bir dəyərdir. Pragmatik dünya azad, azadə ifadəsini başa düşmür ümumiyyətlə. Onun üçün pul var, vəssalam. Kapital var, vəssalam. Başqa heç nə? Azad insan. Kimdə azad insan? Bütün asılılıqlardan azad olsun. Nəfsinin qulu olmasın. Nəfsinin qulu olan insan bizim Nəsimiyyə görə, bizim dəyərlərə görə azad ola bilməz. O quldur, o nökərdir. Mən arzu edirəm ki, Azərbaycanımızda təkcə bu il yox, bütün illər dəyər ili olsun, nəsib ili olsun. Sağ olun, təşəkkür edirəm. Əvvəla, mən ikinci dəfədir ki, təşəkkür edirəm gözəl alimlərimizə, gözəl ədəblərimizə, gözəl alıcanan qardaşlarımızə, ana olmacılarımız, əsaqallarımız, cavanlar. Burada olan tədbirin, yəni Nəsimin, İmamətdin Nəsimi kimi böyük dağımızın 650 illiyinə aid olan bu tədbirə saymışsınız, axtarmışsınız və qiymət verib gəlmişsiniz, əziyyət çəkmişsiniz. Mən Mardaran ağsaqqalları adımdan, doğran alimlərin adımdan və bu tədbiri təşkil edən bizim Mardaran kitabxanasının Mardaranda, yəni bu binada yerləşən kitabxananın müdiri Rəngiz xanım təşəkkür edirəm və bu təşkilatçılığı yüksək səviyyədə bizim üçün imkan yaradan və böyük səy göstərən Hasib müəllimin, Mədəniyyət Mərkəzinin müdürünə dərin təşəkkürünü bildirirəm və eyni zamanda da bura gələndir. Nəsimə haqqında düzdür, burada tədbir keçir, amma istər-istəməz burada Hacmailin ruhu gəlib, yanıb gözümüzün qabağında. Eyni zamanda Əzələmdar Mahirin, Muxtar Fahirin və Açıqəli Turdinin Əcəli Pərişanı. Bunlar bunlardan da yazılıb Qaradan və Azərbaycan ictimaiyyətinə gözəl-gözəl əsərlər bəxş edən insanlardır. Məmməd Bağır Bağırzadənin, Məmməd Gözəl Xanəmimizin, Məmməd Adın Gözəl Xanəmimizin və s. Gözəl sənətkarlar. Allah sizi var eləsin. İnşallah gələcəkdə də bu cür gözəl tədbirlər olacaq. Mən öz adımdan və Nardaran cəmaat adımdan bura gələn hər bir şəxs adımdan Rəngiz xanıma yenə də Hasib müəllimə dərin təşəkkürlü bildirirəm inşallah. Yəqin ki, vaxt qalsa bizə də söz verərlər. Biz də sözümüzü deyərik inşallah. Buyurun. Nurvan Cəfərlinin Nəsimi sözlərdə yazdığı yeni mahnı tövbəsini təqdim etmək üçün Məmməd Nəcəfovu dəvət edirəm. Thank you.
Ben de sudan iki can, ben
Şimdi güzel bir şahsiyete ben bir söz vermek istedim. Prenses Hanımlarımıza azaltım çoğunluğunu takdim edeyim. İnşallah bizim aksakalımız olarak güzel abimiz, güzel tedbiratçı, 30 belki de çok ondan çok kitabın müellifi, demek olar ki her sahada, hatta Nesimin'in yaratıcılığına büyük dikkat getirip, o 30 nesil kitabdan birini ona hesleyen, hamımızın sevilmesi, güzel alim Hacı Sultan Ağa'ya istedim. Söz vererek onun salamlayıram inşallah. Bu meclise məni dəvət etdiyinizə görə təşəkkür edirəm və Nəsimi ili münasibəti ilə qurulan bu meclisə alqışlayıram ki, Nəsiminin adına burada meclis qurulur. Nəsim haqqında qardaşımız, alimimiz, maliyyat professorımız fəlsəfə doktoru gözəl bir ifadə işletdi, həmin ifadələr hamısı gözəl idi, həmin ifadə də mənim elə ürəyimdən gəldi ki, deməli, Nəsiminin haqqında tərəflər çox elmi baxımdan baxsa, Nəsimi fizika, Nəsimi riyaziyyat, Nəsimi astronomiya, Nəsimi və Quran, Nəsimi tarix çox böyük, Nəsimi təkcə şair böyük, Nəsimi şair var, tebu var. Füzulu da qeyd edir ki, elmsiz şey, əsasız divar kimidir. Tebu var, əncə elmi yox. Allah rəhmət etsin, bizim Maşlağa kəndimiz bir savad şair təxəllüsü. Savad olmayıb, ancaq tebu olur. Ya bir qələm təxəllüsü şairimiz olur. Yani, savad olmayıb, amma tebu. Amma şair də var ki, həm şairdir, həm də alim elmi olur. Məsələn, Nəsimi təkcə şairdir, həm də filosof, həm də alim filosof. Əlavə həm də biraz da bəzi şairlər var ki, onlarda kəramət var. Məsələn, Şəms Təbrizi, Cəlaləddin Rumi. Həm alimdir, həm şair, həm də kəramət var. Nəsimidə o kəramət də vardı. Olmasaydı, yaşamazdı Nəsimi. Adına bir olmaz, diridir Nəsimi, ölür. Kəramət bunda var. Təbii ki, o kəramət də bəyaları maliyyatı, onu buyurdu Allah'la bağlı. O keramet de bəxş olunub Allah'tan. O da necə? Kısa diyeceğim bir kəlməni sizden çatdırın. Allah Teala hədisdə gəlib ki, buyurub ki, kim mənim diqqətimi cəlb eləsə, kim elə bir əməllər, yaxşı əməllər eləsə ki, mən onu seçsəm, qoyub sinirimizdə belə deyim. Məni sevdirsə özünə, ya mən onu seçsəm. Əgər elə deyilsə, məsələn, biz bilirik ki, bir aşiq, bir məşub, aşiq, məşub istəyəndə aşiqin diqqətini cəlb edəsin, elə eləyir ki, onun istədiyi hədiyyəni ver onunla, onun istədiyi işləri görür ki, onun diqqətini cəlb edəsin. Ya uşaq görürsə, valideynin diqqətini cəlb edəmək istəyəndə elə hərəkətlər eləyir ki, istəyir valideynin diqqətini cəlb edəsin, özünü istədiyi deyilmiş, diqqətini cəlb edəsin. Bu hal olur. Allah da buyurur ki, elə insanlar var ki, onları mən istəyirəm. Onlar elə əməllər, gözəl əməllər görür, onlar mənim diqqətimi cəlb edir. Mən onları istəyirəm. İndi fikir verin, nə olur Allah istəyəndə bir insanı? Allah əgər bir adamı istəyəndə onun gözünü açır. Pərdələr var, bizə hər şeyi görmürük. Nəsimi necə deyir ki, haqqa yan oldu, gəlin, haqqı görün. Deyək, körlər üçün yazın bunu, yox, körlər üçün yazın. Haqqa yan oldu, gəlin, haqqı görün. O gözün pərdələri ki, var ki, biz görə bilmirik. Allah deyir, mən istəyən, mənim sevgimi kazanan, ki var, məni özünə cəlb edəyinsə əgər, o zamandır mən onun gözünün pərdələrini açadam, görünməyən şeyləri görərim. Qulağımda o eşitməyən səsləri eşitərim. Zaman ki, o görünməyən şeyləri, pərdələri götürərməsi gördü, eşitirməyən səsləri eşitdi, o zamanda o mənə bu dünya lazım olur, nə ahirət dünyasın. Nə bu dünya? O fizik necədir ki, Hikmeti dünyalı mafiha bilen Arif dögül. Arif ol kestir ki bilmeye dünyalı mafiha en üstündür. Arif olandan sonra da ona ne bu dünya lazım olur mu? Ne kim lazım olur? Allah lazım olur. Onu bilir Nesim. Ki o zaman da Allah, ona Allah lazım olur. Nesim o cür.
Ne bu dünyanın ne ahireti? O ki deyir ki, məndə sığar iki cihan. Belki iki cihan bu dünyanın dünyadır. Hint fəlsifəsində şakla nöqtələri var. Şakla enerji nöqtələri. Hint fəlsifəsində. İnsanın betrində 7 dənə şakla nöqtəsi vardır. O həmin şakla nöqtələri enerjidir. Güneşdən enerji alırlar. Güneşdən bel sümüyündən enerji alır. İnsan ananın betrində Nesiminin o eşarı bizi çulgulayır ve bütün elimlere kadar bizi yöneldir. Görmedik değerini. Ananın betrinde deyirler ki, Peygamberin yanına bir defa götürürler, uşağı 7 yaşında. Ya Resulallah, buna ders verdim. Peygamber neçə yaşında? 7 yaşında. Deyir, gecikmişsiniz, 7 yıl. Ben demişim ki, utrubu, elm minermek. Elmi beşikdən öğrenirim. Təbir et. Acı bir mesele var ki, Beşikdən də hələ gəldi, ananın betnindən elmi alır. Elm sübut edir ki, ananın betnindən körpə, çocuq elm alır. Fəlsifədə vardır bu. Bir 9 ay, 7 dənə ulduz, 2 dənə ay günəş 9 dənə planetlə əlaqədə olur ananın betnində uşaq. Birinci ay, müştəri, zühər, müştəri, hə? Mars, 4-cü ay günəş, insan 4-cü ayda insan şəkildə düşür ana betrində. Ona görə günəş götürür gəlir. Həmin uşaqla nöqtələri günəşdən hiç fəlsifəsində də var. Bizim də ədəbiyyatımızda bu vardır. Gör Nəsimə hansı aləmlərlə bizi görüşdürür. Allahın sevgisini ki insan qazandı, o zaman da Allahın görüşməsi qulağını açır. Bu zamanda nə bu dünya lazım olur, nə ahirət lazım olur. Bu zamanda ona insanlık lazım olur. Kamil insanlık içində düşür insan. Və bu da deyilə sərdir. Nesimi bizə bu ədəbi, bu əxlaqı, bu ərkanı öyrədir. Ərkansız olanları rəfiq olma Nesimi. Yol əhli gözəl, sən ədəb ərkan tərəfə ilə. Nesimi bizə bunu öyrədir ki, quru danışıqla biz işimizi tamamlamayırıq. Cəlaləddin Ruminin məsnəvisində belə bir təmsil var. Deyir ki, bir nəfər gedirdi, Bir nəfər, bir dənə türkü var idi, təmsil idi. Bir nəfər də türkünü öldürmək istəyirdi. Bu misal çəkir, təmsil edir insanlara aid. Türkü də görür, bak, adam gəlir, onu da acı öldürmək istəyir. Gəlir bir deyilman yanına güzəldir, türkü deyilmançı deyir ki, o bir nəfər gəlir, məni öldürəcək. Səndən xahiş edirəm, məni gizlət görməsin, məni öldürməsin. Deyilmançı deyirəm, nə olar, güzəldim səni. Götürür, gəlir bir yerdə, onu bir yer göstərir, gizlən burada görsənmək. Gələn adam da gəlir, türkü də o gizləndiyi yerdən belə bir deşik açır, bələcini göz açır, baxır oradan deşikdən görür, gələcək, nə edəcək, nə edəcək. Bu adam gəlir, oradan baxır, görür ki, o adam gəldi, buradan bir dənə türkü keşik görmədür. Bu deyilmançılı belə edir ha. Yo, görməmişim, məhdəndir ki, türkü keşiksin, daha bilmir ki, türkü oradan baxır. Deyir, yo, görməmişəm, əlinə belə edir. Görməmişəm, əlinə, yəni ki, görməmişəm, görməmişəm, Bu da baxır, görür ki, əlindən belə deyil, bunu yerini göstərir. O da adamla başa düşdür, əlindən neysin, belə deyil, çıxır gedir, görmür. Biraz keçir gedəndən sonra türkü də oradan çıxıb başlayıb getməyə, düz bunun yanından başlayıb. Deyə bir daha, deyənə, hara gedirsən? Bəs mən sənə kömək elədim, gizlətdim, səni öldürürlər. Daha çox sağ ol demədim mənə. Bilmir axı oradan baxır bu vaxtı. Deyir, yox, sənə çox sağ ol düşmür. Deyir, nə üçün? Deyir, sənin əvəlin hərəkətindən danışın, düz gəlir. Sən dedi, göz qələmirmişsən, birinlə bir cür qarşısın, əlinlə bir tərdi. İkisi bir dövr, uyğun dövr. Və biz nesibi bizə çağırır ki, əməl edəyik, əməldə də göstərək. İşimizi, keçmişimizi, gələcəyimizi, dünəmimizi, bugünümüzü, sabahımızı əməlimiz mənə göstərək. Mən dostum Qasım Balayev, xalq artistimiz, bu yaxınlarda biz bir nesibi məclisində edirik biz, görürsün, dedi, mənim imkanım olsa, indi ya bu yaxınlarda, ya telefonla danışsam, Ya cənab prezidentlə görüşsün bu yaxınlarda, xaric edəcəm bunu ki, həm cənab prezidentdən ki, hər idi bir dənə dahi şahidimizin adına qoyma olsun, hər idimiz qeyd olsun. Ki, çox gözəl olardı ki, hər idimiz bir dənə dahi şahidimizin adına olsun ki, Fələncində gözəlliklər yaratsın. Çox sağ olun, təşəkkür edin. Bir dənə bu gənclərimiz, cavanlarımız, Mənim bir dənə xasiyyətim var. Mən bir dənə etdiyim yerə belə tədbirlərdə
bir hediye vererek öz istehsalımız. Bunu bir hediye götürdüm bura bizi. Bura davet edeyim ben. Bu medeniyet evinde sevimi 2019, bizlerinde 2019. Yani bizim kendimizde de bu yakınlarda nesibi için tedbirimiz oldu. Yaxşı dostlar var, Allah hamısını can sağlığı versin. O dostlardan biri böyle bir sipariş ile bize böyle bir hediyeler verdi. Biz de onu layık olan yerlere hediye edildik. Biz de bunu size diye. Hadi çok sağ olun. Sizin o tədbirdə də iştirak edəmişik. Mərdəkan Mədəniyyət Mərkəzində Hacı İlham Ağsaqqalımızın xeyriyyəsinin təşkil edildi. Nəsimə adına tədbirdə iştirak edildi. Yasəmən xanımın çox sağ olun. Yasəmən xanımın təşkil edildiyi Bakı şəhərinin mərkəzində Zabitlər evində Nəsimə adına tədbirdə iştirak edildi. Biz onları dərsət edəmişdik, amma ki, yəni işləri var, onların da tədbirləri var. Hacı Rasim Babayev, gözəl sənətkarımızın adını çəkdik. Hacı dünən mən onunla telefon bağlantısı elədim. Özün xəstə olduğuna görə üzr istədi və dedim, mənim adımla orada iştirak, yəni bu tədbirdə iştirak edənlərə təşəkkür edin ki, mənim də adını çəkmişsiniz, yaşadınız. Biz də buna sizin adınızdan, Rasim Babayev'e buradan teşekkürünüzü bildirinizi onun yardımcılarınızı sağ olun. Şimdi ise Dahi Cahangir Cahangirov musikisiyle öz çıkışını təqdim etmək için sahneye 7. Muğam müsabiqəsinin qalibi Rəvan Qaçayev'i dəvət etmək istəyirəm. Thank you.
Thank you.
İndi isə kənd ağsaqqalları adından Qazar zağı istəyir, söz verək inşallah, o da sözünü desin inşallah. Sonra bizim görkəndi alimimiz, fəxrimiz, fizioloşinaz, fəlsəfə ilimlər doktoru, Firudin Qurbansoy'a söz verəcək inşallah. Teşekkür ederim. Bağışlayan ve mehriban Allah'ın adıyla hamızı salamlayıram. İlk növbede Nesimi ili elan olunması münasibetiyle ülke prezidenti Cenab-ı İlham Aliyev'e ve məxsusən bu tedbirin sersile şeklinde bütün Respublikada keçirilmesiyle alakadar hürmetli nazirimiz Əbülfəz Qarayev'e teşekkür ederim. Eyni zamanda Nardaran Mədəniyyət Mərkəzinin rəhbərliyinə təşəkkür edirəm ki, belə bir tədbiri qədim adət ənənələri Nardıranda bərpa eləyirlər. Bir neçə tədbir keçirdi bu yeni mədəniyyət sarayında. Muğam iştirakçılarımız burada iştirak edir. Respublikamızda muğamın inkişafına xüsusi diqqət yetirdiyinə görə Mehriban xanım birinci vitse-prezidentə təşəkkür edirəm. Və hörmətli qonaqlarımız bizi sahaya qoyub gəldikləri üçün başta gözəl alimimiz Hacı Soltana, Hacı Mailə, sonra Hacı Arif qardaşımə, Hacı Qarşırdın Qurbansoya və digər qonaqlara təşəkkür edirəm ki, belə bir tədbiri bizimlə bir yerdə keçirdiklərinə görə. Bayaqları bir beyt şeir dedi Haşimiyəm, Qureyşiyəm. Bu tarixi bir sözdür. Mən bir neçə dəfə Şairlər Məclisində demişəm, bir şair, bir yazıcı, bir qəzəlxan istəyir əsrlərlə yaşasın, əvvəl Allah, sonra Peyğəmbər, sonra Əhl-i Beyt. Əgər əsərlərində yaşadıbsa, o şair yaşayacaq, o yazıcı, o alim yaşayacaq. Baxın, yaranandan bugünə qədər Azərbaycanda minlərlə alim şair olur. Hansı şair, hansı qəzəlxan? Peygamber Əhl-i Beyt, əvvəl Allah Peygamber Əhl-i Beyti məth eləyib bugünə qədər yaşır. Onlardan da biri İmadəddin Nəsimidir ki, bütün həyatını bu yola sərf eləyib. Və bizim kəndimizdə də tarixən bayaq Hacı Yaşar qardaşımız qeyd elədi. Silsilə şəkilində qəzəlxanlar, şairlər, alimlər olublar və son dövrədə ki, Əlamdar Mahir, Hacı Mahir, ki, bunlar gəlib çatırlar, eyni zamanda Hacı Yaşar özü çox gözəl Əhl-i Beytə şeirlər həsr eləyib, tarixi şeirlər həsr eləyibdir. O da bir istildir ki, Azərbaycanın milli mədəniyyətinə böyük dayaqdır. Mən ölkə prezidentinin bir çıxışı ilə istəyirəm, sözümü yekunlaşdıram. Dedi, bizi bir millət kimi yaşadan milli mədəniyyətimizlə dinimizdir. Bunlar ikisi bir-birinə vəhdət şəklindədir. Bizim mədəniyyətimiz fitrətən dinimizə bağlıdır. Hər kəs onu dindən ayrı görsə, o zamanəsində müəyyən qədər dövrə uyğun yaşaya bilər, tarixdə yaşaya bilməz. Tarixdə yaşadanlar mədəniyyətlə dini ki, hər kəs birləşdirib, tarixdə yaşadır, onlardan da ən böyük İmadəddin Nəsimidir. Mən bir daha təşəkkür edirəm bura gələnlərə, bu məclisi təşkil edənlərə. Bizə də söz verdiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Allah bu məclisi qəbul eləsin inşallah. Sağ olun. Bismillahirrahmanirrahim və bihin əstəyir. Mənim üçün çox xoşdur ki, bu müqəddəs yerdə, Nardaranda böyük alimlərin, gözəl şairlərin torpağı olan gözəl məkanda sizin qarşınızda çıxış edirəm. Nardaran sözü nardaran, yəni od qoruyanlar mənasına gəlir və bura Şirvanşahların yay iqamətgahı olduğu üçün gözəl şairlərin, gözəl musiqiçilərin, gözəl musiqi bilənlərin məkanıdır. İndin özündə də muğam öyrənmək istəyənlər, hətta konservatoriya təhsili olan adamlar da, bitirənlər də, hətta magistrlar da, hətta müdafiə edənlər də bura gəlib muğam kursu keçməlidirlər ki, muğamı mükəmməl bilsinlər.
Belə bir gözəl bir məkanda, belə bir gözəl alimlərin, ruhən təmiz, böyük ruhlu insanların qabağında çıxış eləmək böyük məsuliyyətdir, amma risk edəyək. Seyid Əli Seyid Məhəmmədoğlu İmadəddin Nəsimi Şirvani cəmi 48 yaş yaşayıb. 48 yaş. Ətrafımıza baxırıq, o qədər 48 yaşlı adamlar var. Hələ bir söz deməyiblər. Amma Nəsimi nə deyibsə qalır. 650 il bundan qabaq yaşayıb. Amma bu yenə bizim yanımızdadır. Bizi yenə nəfəs alır. Nəsiminin bütün qəzəllərini əzbər bilən sinəsi qəzəllərlə dolu bir qardaşımız var. Bu saat Şamaxıda yaşayır. Hal-hazırda da İnşallah ki, yəqin ki, onu da dinləyəcəyik. Hə, 400 qəzəlini əzbər bilir. Yəni, bu demək istəyirəm ki, elə şairlər var ki, bir qəzəlini əzbərləmək adamın cəhənnəm əzabıdır. Tam tapşırırlar, flankəs haqqında danışmaq lazımdır. Məcbursan da onu əzbərləyəsən. Amma onu əzbərləyincə adam o dünyanı görüb gəlir. Amma bir də var ki, bütün kitabı əzbərləyəsən. Əzbərləməyəsən, oxuyasan, o yapışsın sənin ruhu var. Bax, o şair. Nəsimi niyə görə belə müstəsna şair? Ona görə ki, Quran-ı kərimə əzbər. Ona görə ki, Peyğəmbər hədislər. Ona görə ki, əhl-beyt ətrafını çox mükəmməl bilir. Onların hədislərini, həyatını. Səcdə qıl, səcdə qıl, məscidi bul, sacidi, məscudini bil. Kim ki toprağa sücud etməli şeytan dedilər. Bir beytlə əsrlərlə gələn suallara cavab verir bu kişi. Yəni ki, bizə deyirlər ki, siz niyə torpağa səcdə edirsiniz? Siz Allaha səcdə eləmişsiniz. Nəsim nə deyir ki, kim ki torpağa sücud etməli şeytan dedilər. Yəni bu məsələni qaldıranlar özləri şeytandırlar ki, bu məsələni qaldırır. Müsəlmanlar qardaşdır. Bu məsələ olmamalıdır. Peyğəmbər Əleyhisselamın 5 möhürü İstanbulda, İstanbuldakı muzeydə göstərilir. Topkapı Sarayında Kutsal Emanətlər Muzesi var. Peyğəmbər Əleyhisselamın 5 möhürü orada var. Yaşayıb bu kim? Məhəmməd Əleyhisselam əgər möhürlə namaz qılmayıbsa, bu haradan gəldi? Əgər qılıb sənə ağız bağlam edib namaz qılmırsa möhürlə. Adamdan soruşarlar da. Nəsimi elə bir dinlə bağlı, elə bir məktəb, elə bir nöqtə yoxdur ki, ona toxunmasın. Nəsimini götür, aç Qur'an-ı Kerimi başdan ayağa təfsiri, poetik təfsiri. Nəsimi yeganə birinci şairdir ki, Türk dilində divan yaradır. Ondan qabaq, yəni bizim dildə divan yox idi. Bu kişi Türk şairlərinin ulu babası sayılır, 48 yaşında kişi. Bu kişinin farça kamil divanı var. Bu kişinin nəsr əsərləri var. Bu kişi başdan əvvəl fəlsəfədir. Dindir, elmdir. Və hansı elmi ürəyindən keçirsin, Nəsimi onun ən yüksək akademik səviyyəsində, beytlərindədir. İstər musiqi elm olsun, istər nücum elm olsun, istər Qur'an-ı Kerimdən çıxan 64 elm var. Onların hər hansı biri olsun. İstər təbiət elmləri olsun. Xəbərdaram deyir hər beyti. Onu edam eləyəndə böhtən atmışdılar ona. Dinsiz kimi edam eləmək istəyirlər. İki kəlmə mən o dinli, dinsizlik məsələsi var deyəcəm. Məndən qabaq çox gözəl alimlər burada İştirak edir, yəqin ki, danışıblar. Çox təəssüf olsun ki, bura gəlib çıxmaq da elə də asan döyür. Ona görə də bir balcı yubanmışam. Bax, Nəsimi insanın bədəninin və ruhunun vəhdətini mükəmməl bilirdi. Ruhla işləməyi bacarırdı. Ona görə də təsəvvüfün ayrı-ayrı hücrələrdə müxtəlif
rükünlerini icra elemeleri, gizli icra elemeleri vacib. O kütle için döyür. Mənim yazma geldi ki, biri Kur'an-ı Kerim'den Qasım Əhməd Əliyevə'e sual verdi. Qasım Əli Rəhmətli dedi ki, bu sənin başın üçün döyür. Yəni, elə suallar var ki, Kur'an-ı Kerim'də o hər adam üçün deyil. Və Kur'an-ı Kerim üçün deyirlər ki, onun 30 cüldü, 30 cüzünün onu ham üçün deyil, onu alimlər üçün deyil, onu irfan əhli üçün deyil. Yəni, buna anca Allah'a yaxın olan vəlilər, Allah adamları tapıb izah edə bilərlər. Bu mənada Nəsiminin hər beyti, Nəsiminin hər bir sözü Allahla bağlı olduğu üçün, Allah təbədi olduğu üçün bu gün də yaşayır, sabah da olacaq, inşallah qiyamət gününəcən olacaq. Biz çox fəxr eləməliyik ki, belə bir kişi ilə həmvətənik və bu kişinin ruhunun elementlərini biz öz ruhumuzda daşıyırıqsa, yəni onun sözlüyünlə əməlinin rəhdətini biz özümüz üçün həyat meyarı qabul ediriksə, Nəsimi kimi saf olmağa, Nəsimi kimi dönməz olmağa, Nəsimi kimi sözü üzə deməyi bacarmağı bacarırıqsa, əlbəttə ki, onda yəni özümüz də balaca bir Nəsim olur. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu. Dedim ben, çok sağ olun. Bizlere ona göre fəxr edirik ki, bizim görkəmli cənab prezidentimiz bu ili nəsibi ili elan edib, bizim için imkan yaradıb, yəni bütün Azərbaycan ictimaiyyəti üçün, nəsibi sevərlər üçün imkan yaradıb ki, bu cür gözəl tədbirlər təşkil edək, sizin kimi alimləri de dinləyək. Sağ olun. İndi isə səhnəyə Maştağı Mədəniyyət Mərkəzinin Xalq Teatrının kollektivini dəvət edirəm. Rəhbərləri Banu Sadıqzadə ilə birlikdə. Canəsən candan nə kim gəlsə cigərlər ağrımaz. Hər bilir, bir zərrən işlərdən damarlar ağrımaz. Şəhə, mehrindən midir, ya aşinalıqdandır. Cismimi sər taqədən min gəz yararlar. Ağrımaz. Fitvasından zahidin nahəq məni gəl soyalar. Qəndə gitsənlər. Şəh, görcək damarlar ağrımaz. Zahirin əfsanəsindən soydular nahaq məni. Hər bilirsənlər. Şəh, sahib nəzərlər ağrımaz. Zahirin bir barmağın kəssən, dönər həddən görüb gerçək aşiqi sərfə soyarlar. Ağrımaz. Cəhli namərdin qaçan meydan günündə yeri var. Əl bilir meydan gəldin ki, qədərlər ağrımaz. Soyun. Ey muhda sallaqlar Nəsiminin təni. Bunca namərdi görüb birer kıyarlar, ağrımaz. Getmeye əzm eyləmişsən, ey Dilara, eyləmə. Həsbətən lillah, məni bir səbr aram eyləmə. Daneymiş gün xalın, könlümü çün seyd eylədi. Bu tutulmuş seydə şahim, zülfünü dam eyləmə. Sümbülü bərgi gülüzdə, ey pəri, dağıtma kim. Bunca könlü yanmışın, sevdasını xam eyləmə. Ömrümün sübhü üzündür, bəxtimin şamı saçın. Getmə ey dilbər gözümdən, bəxtimi şam eyləmə. Eşqini tərk etmək istər könlüm, amma çündəgir. Ya ilahi, kimsəysən bir sərəncam eyləmə. Çeşmə ilənin suyundan bir qədəh su sağıyar.
İştiyakından nesimi gözlerin cam eyleme. Ey müsəlmanlar, mədəd ol, yar pünhan ayrılır. Ağlamayım, neyliyim, çün gövdədən can ayrılır. Ey sənəm, hicran əlindən nalizar eylələm. Gözlərimdən sana sən dəryayı ümman ayrılır. O səbəbdən ki, mən bimar rəncur olmuşam. Xəstə könlün mərhəmi şol dərdə dərman ayrılır. Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Göhər la məkan mənəm, kövnü məkana sığmazam. Ərşi ilə fərşü kafünün məndə bulundu cümlətün. Kəs sözünü və əfsəm ol, şəhr-ü bəyanı sığmazam. Kimsə güman nizənni ilə olmadı həqqi ilə biliş. Həqqi bilən bilir ki, mən zənni gümanə sığmazam. Kövnü məkandır ayətim, zati dörür vidayətim. Sən bu nişanla bilməni, bir ki nişanə sığmazam. Gənc-i nihan mənəm mənuş, eyni əyan mənəm mənuş. Gövhər kam mənəm mənuş, bəhrə vükanə sığmazam. Zərrə mənəm, günəş mənəm, çar-ü ləpəncü şeş mənəm. Sürəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Zat iləyəm sıfat ilə, qədr iləyəm bərat ilə, gül şəkərəm nəbat ilə, bəstə dəhanə sığmazam. Şəms mənəm, qəmər mənəm, şəhd ilə həm şəkər mənəm, ruh-i rəvan bağışlaram, ruh-i rəvanə sığmazam. Gərçi bugün nəsimiyəm, haşimiyəm, qureyşiyəm, bundan uludur ayətim, ayət-i şanə sığmazam. Ta üzün gördüm, nigaram, qəmdən azad olmuşam. Qulluğunda padişahım, hüsnə şad olmuşam. Gəlmişəm didarına ta canımı qurban edəm, ey dodağı canı şirin. Gör nə fərhad olmuşam. La məkanın eyni məmurundan oldum, ey Həbib. La məkan əsasına, gör kim, nə bünyad olmuşam. Qamətindən tayraq etdi məni, ey Həbib. Həsrətindən mən qulami, sərvi azad olmuşam. Çün səni gördü nəsimi, dərbə avaz bülənd. Eşk ilə mən aşinayam, əqli ilə yad olmuşam. Mənim yari vəfadarım, gəl axır. Mələk surətli dildarım, gəl axır. Fərağın canımı yaxdı bəlayət. Həbibim, munisim, yarım, gəl axır. Mənəm bülbül kimi nalalı giryan, dodağı qönçə gülzarım, gəl axır. Qaşın qarşısına canım bərabər, mənim tiri kəmandarım, gəl axır. Sənin tək görmədim bir gül cahanda, bənövşə, tazə rüzgarım, gəl axır. Qaşın... Sənin tək görmədim bir gül cahanda, bənövşə, tazə rüzgarım, gəl axır. Nəsimin atəvandır çün qəmindən, gəl ey canım, gəl ey yarım, gəl axır. Thank you.
canımı yandırdı hiç gün. Ey nigarım, hördesem. Gözlerin nuru, iki alemde varım. Hördesem. Şerabı hoş ki varım, hardasan. Sebrimi yarmal edi şövgün, kararım kalmadı. Ey benim aramım, ey sebr kararım. Eşkin beni kalkan melamet piline, ey kaş gözü yelenli şehriyarım, harbasan. Ay yüzün, ay yüzün şeminden irak düşmüşem berbane tek, yanıram leyline har. Ey nuri narım, hördesem. Badilen gönder saçım buyum mene her süpüden. Sanki, sanki yandı, geçti sebrim. Cəmalın tağ qılam dərdə dəva, mən sənin bimarınam,
özcə dəvanı neylərəm. İndi bu şeyda könül Yusuf təkeşkin çahinə tal tamaşa eyliyə şövq ilə eşkin mahinə səblə bir gün yetər könlüm bu hüsnün şahinə çox dualar qılmışam mən xalqın dərgahinə çün buradın hasıl olmaz mən dualın neylərəm. Ağr edib aşiqliyimdən etmədim ahi fəğan el gözündən istərəm hər dəm qala eşkim nihan yar yoxsa əhl-i eşkə xoş deyil heç bir məkan ey müsəlmanlar bilin ki yar ilə xoşdur cəhan çünki yardan ayrı düşdüm bu cəhanı neylərəm. Aşiqi bi xaniman kim sədası nalədir virdi zəbani əl-əman ey sənin sən səslə yari titrəsin qoy asiman dilbəraydır ey nəsimi sabir ol qılma fəqan mən bugün səmr eyləsəm danla fəqanı neylərəm.
qeyd edim ki, bu mahnının müəllifi özü Səlim Nəsirlidir. İndi isə burada kiçik yaşlı bir məktəbimiz var. 80 nömrəli məktəbin 4-cü sinif şagirdidir. Onu yormayaq, istəyirəm ona da söz verim. Bir şeyimlə desin. Bayramlı Əkbər. Şaha çoğunun pərişan oldu sənsiz, ciyərim dop-doplu, qan oldu sənsiz, yəqindir səndən aynı şah-i xıban, bu çoğunun təxti viran oldu sənsiz, kimə bənzərsən ey may peyçək, ki aləm bəndi zindan oldu sənsiz, gözüm yaşı cahanı ey can, gören aydır ki, tufan oldu sensiz. Nesimi kuluna kıl çara da manki, canlı geldi, bir can oldu sensiz. Sorma ey Gülber Melek, kim halcetim
cennetim. Müddeinin canı yanar, benden hep yar istemeyen, isterim alemde yavrum, sırrını yapış eyleyim. Canını ver.
paçam zəncirinə, Neçin anım məskərin zəncir zindan eylədi. Ey könül şad ol, məhbubi zibadır gələn. Mehr ilə can verdiyin mahidilaradır gələn. Doldu könlüm kəbəsi nuri səfa ilə, yəqin Hüsnü Yusif, Hülqü Əhməd, Nitki İsa'dır gələn. Necə gitməsin başımdan əqil, könlümdən qərar, gözləri nərgizlə, dilləri müsəffadır gələn. Ellər buyur gecələr, mən süpədək ah eylərəm. Həm duyullah kim, bugün şov mahi simadır gələn. Gül yanağın üzrə o səbir məsani zülfüdən, Bilməzəm başıma ol dəmdən nə sevdadır gələn. Təşkilən ki, Babayev Əsmira Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin təşkil etdiyi nəsilinin 650 yüvriyyə münasibəti ilə şehr müsabibəsində iştirakına görə səhli fərmanla tərtib edilir. Mən onu sizə təşkil edirəm. Özüdə 130 nömrəli, yəni Nardaranda yerləşən 130 nömrəli məktəbin şagirdidir. Müdürlə də burada əyləşdi bu arasından Nəsimi Şəhri ilə Azərbaycan ulaşının inşallah faydalanır. Gönül vermə cahana bir bahadır Gönül vermə yola eyni xətadır buna Can dil bilən zövqləm bax Nadır bu cahan Sarma bəqadır, cahan üçün bəqası yox nəsimi Onu bırak, həddə dönmək nə vardır Azərbaycan Ana yurdum, vətənim sən, canım sən Azərbaycan, ana yurdum Vətənim sən, canım sən Torpağına, hər daşına bağlıyım Torpağına, hər daşına bağlıyım Nə qədər ki işğaldadır qarabağ Qarabağda yüksələr
karavanlar yükselen o Hüseyin'i toplamlarımızda hücum güzel tedbirler inşallah. Çıxış eləyir 5-ci Muğam müsabiqəsinin diplomandı Maşallah Mezəli. Aşağıdın, aminin, ambarin, kudun, dürün, minvan.
qızım. Dil axınızın, vəfa dağın, gicər suzun, cəhar çağrın, xudavəndin, cəhardarın, əmirin, əmirin şah sultanın, çırağın, şəmin nuru, ziyamı, yıldızın, şəmsin, həsabın, həsabın, bülbülü, güldün, nəsimin, thank you.
gönlüm hesap. Yoxucu olsa, mürəkkəb bu səfər yox.
Melahatta benim yavrum Nazibo, mezhar-ı haktır. Onun heyranıdır her dam, cahanda cümlesi kondar. Güzellikte benim yavrum bütibi müntaha olmuş, şehir bir şivesi yüz bin, çölüp şehri diyar kondar. Nasibi, nasibi, işli mahsunda, çölüp vaktini hoştur. Nasibi, iş bu mahsunda könül vaxtını xoş tutsin, fanadır bu cahan. Fanadır bu cahan, 5 gün qənimətdir tamamşan. Dəvətimi qəbul edib burada iştirak edən bütün ziyalılara, musiqiçilərə, xanəndələrə. Gələn görüşlərə dək. Sağ olun. Sağ olun.